Respublikanın xalq artisti, Akademik Milli Dram Teatrının aparıcı aktyoru Əli Nurun oğlu şəhid olub. Bu barədə aktyorun ailə dostu, gənc jurnalist Turan Etibaroğlu sosial şəbəkədə məlumat verib. Əli Nurun oğlu baş leytenant Rövşən Nurzadə, vətənin azadlığı, suverenliyi və ərazi bütövlüyü Şuşanın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə şəhid olub. Allah rəhmət eləsin.